son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, o cümlədən Füzuli və Cəbrayıl şəhərlərində olublar. Publikası xəbər verir ki, səfərdən qısa video yayılsa da, daha geniş məlumat bugün ictimaiyyətə təqdim olunacaq. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli və Cəbrayıla səfər ediblər. Redaktor Azim məlumatına görə, Cəbrayılın mərkəzinə baş çəkən dövlət başçısı bildirib ki, şəhərdə bir dənə də olsun salamat bina qalmayıb, yalnız özləri üçün hərbi hissə tikiblər. Bütün qalan infrastruktur, məktəb, evlər, ictimai binalar hamısı sökülüb. Bütün bunlara görə beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Beynəlxalq qurumlar, ekspertlər gələcək, 30 il ərzində bizə vurulmuş bütün ziyan hesablanacaq, ondan sonra təzminat davası açacaq. Bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, məktəbləri, binaları yandıran düşmən onun da cavabını verəcək. Onlar hesab edirlər ki, bu dağıntılardan sonra Azərbaycan əhalisi heç vaxt bura qayıtmayacaq. Amma səhv ediblər. Biz qayıtmışıq, öz doğma torpağımız Cəbrayıl şəhərində durmuşuq. Hamısını bərpa edəcəyik deyə dövlət başçısı bildirib. Ağdamda Rusiya sülh məramlıları ilə erməni hərbi qüvvələri arasında atışma baş verdiyi haqda məlumat yayılıb. Redaktor Az xəbər verir ki, bu haqda ruslara məxsus telegram kanalları yazıb. İddia edilir ki, erməni hərbi birləşmələri təslim olmaqdan və ərazini təhvil verməkdən imtina edirlər. Məsələ ilə bağlı saytımıza açıqlama verən politoloq Tofiq Abbasov belə hadisələrin yaşanmasının gözlənilən olduğunu bildirib. Ermənistan tərəfi məğlubiyyətlə barışmaq istəmir. Düşmənin hazırda Rusiyaya qarşı da aqressiyası var. Bu baxımından ermənilər çalışacaq ki, ruslarla da müəyyən haqqı hesab etsinlər. Çünki onlar hazırda çarəsiz vəziyyətdədir və düşünülməmiş addımlar atırlar. Hesab edirəm ki, Rusiya bu məsələyə xüsusi diqqət etməlidir. Burada təkcə hərbi deyil, siyasi diqqət də artırılmalıdır. Çünki bu hal yol verilməzdir. Politoloq ermənilərin sülh məramlı qüvvələrinin işlərinə maneə yaratdığını bildirib. Azərbaycan heç vaxt sülh məramlı qüvvələrə qarşı təhlükə problemi yaratmayıb. Çünki onlar regiona sülh təmin etməyə, münaqişənin dinc yolu ilə həllinə nail olmaq üçün gəliblər. Biz onların missiyasını anlayır və onlara görə davranırıq. Amma göründüyü kimi, Ermənistan tərəfi onların bu işinə maneə olur. Rusiya bunun qarşısını almaq üçün ortaya sərt mövqe qoymalıdır. Əgər Ermənistan sülh yolu ilə münaqişəni bitirmək istəmirsə, mütləq şəkildə hərbi yolu ilə danışmaq lazımdır. Bu məsələdə onlara güzəşdə getmək olmaz. Rusiya Azərbaycanın mövqeyini dəyişməz olduğunu yaxşı bilir. Düşünürəm ki, onlar lazımı addımlar atacaqlar. Ermənistan paytaxtı Yerevanda əsker analarının aksiyası davam edir. Konkretas xəbər verir ki, onlar itkin düşmüş hərbçilərin taliyi ilə bağlı hesabat tələb edirlər. Nazirliyin itkin düşən şəxslərlə bağlı komissiyasına rəhbərlik edən Polkovnik Vitali Voskanyan etirazçılara açıqlama verib. Cəsədlərin dəyişdirilməsi prosesi davam etdirilir. Rusiyalı sülh məramlılar erməni tərəfinin daxil ola bilmədiyi ərazilərdə qalan hərbçilərin cəsədlərini qaytarmaq üçün yardım edəcəklərinə söz veriblər. Voskanyan rəsmi Yerevanın Qubadlı, Cəbrayıl və Hadrut daxil olaraq ölən hərbçilərin cəsədlərini götürmək üçün rəsmi Bakının icazəsini gözlədiklərini əlavə edib. Həmin ərazilərdə yüzlərlə erməni əsgərinin cəsədinin olduğu bildirilir. Əgər Şuşanı saxlamaq imkanı olsaydı, şəhəri saxlayardıq. Publikası Sputnik Ermənistana istinadla xəbər verir ki, bunu Ermənistanın başnaziri Nikol Paşinyan bugün parlamentdə ölkə rəhbərliyinin şəhəri Azərbaycana təslim etməsi barədə şayələrə münasibət bildirərkən qeyd edib. Paşinyanın sözlərinə görə, o bu barədə danışmaq istəməzdi, lakin məcburdur. Son iki gündə Şuşadan 300-dən çox erməni cəsədi çıxarılıb. 300-dən çox. Bu döyüşün miqyasını təsəvvür edirsiniz, generallar və ya siyasi rəhbərliyin güya Şuşa üçün döyüşməməyi əmri etdiyini söyləyənlər var. O zaman bu insanlar kimin əmri ilə vuruşub və ölüb?
Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Türkiyəli həmkarı Mövlüt Çavuşoğlu arasında telefon danışığı baş tutub. Baku WS Türkiyə Xarici İşlər Nazirliyinə istinadən xəbər verir ki, tərəflər Dağlıq Qarabağdakı hazırki vəziyyəti müzakirə ediblər. Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva işğaldan azad olunan Xudafərin körpüsünə gedib. Tarixi abidənin hazırki durumu ilə tanış olublar. Qeyd edək ki, Prezident İlham Əliyevin zirehli maşını idarə edərkən Xudafərin körpüsünə getdiyini əks etdirən video yayılıb. Maraqla qarşılanan həmin görüntüləri təqdim edirik. Ermənistan Prezidenti Armen Sarkisyan, erməni xalqına mesajında Başnazir Nikol Paşinyanın getməsinin lazım olduğunu bildirib. Publikası xəbər verir ki, Sarkisyan parlament və parlamentdən kənar qüvvələrlə, ictimai qruplara və ayrı-ayrı şəxslərə bir neçə dəfə görüşdüyünü və diasporanın nümayəndələri ilə telefon danışıqları apardığını söyləyib. Nəticədə məlum olub ki, mütləq əksəriyyəti bir məsələdə razılaşır. Hökumətin istifası və növbədən kənar parlament seçkiləri lazımdır. Ermənistan Xarici İşlər Naziri rəhbəri Zöhrab Nasakanyan noyabrın 16-sında istifa verib. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Andan Ağlagyan bildirib. Bir gün öncə onun müqavini Şavaş Köçəriyan istifa verib. Bugün isə Hərbi Sənaye Komitəsinin rəhbəri, Ermənistan Baş Qərargahının keçmiş rəisi Artak Daftyan işdən çıxarılıb. Parlamentin Hakim Mənim Adımın fraksiyasının ən azı 3 deputatı öz səlahiyyətlərini dayandırıb. Ermənistan Xarici İşlər Naziri xüsusi tapşırıqları üzrə Səfir Karim Mirzoyan da vəzifədən getməsi haqda ərizə yazıb. Dünən parlamentdə çıxış edən Nikol Paşinyan etiraf edib. Bizim yanaşmalarımız, əvvəla müharibənin istisna edilməsi prinsipi, ikincisi bir qarışla torpaq prinsipi olub. Bizim ssenarimiz olmalıydı və biz buna hazırlaşmalıyıq. Bizim ən böyük səhvimiz oldu ki, bizə elə gəlirdi ki, vaxtı sonsuz uzada bilərik. Gəlin aydın şəkildə deyək ki, 1998-ci ildən başlayaraq danışıqlar prosesində yalnız bir formul və amil hiss olunub ki, danışıqlar prosesinin məqsədi 7 rayonun Azərbaycana qaytarılmasıdır. Danışıqlar prosesində yeganə konkretlik bu idi, o bildirib. Onun sözlərinə görə, bu prinsiplərdən birinin xeyrinə seçim edilməməsi strateji səhvi idi. Biz onları birləşdirmək istədik. Biz seçmək lazım idi. Düzgün desək, biz bu seçimi etməyə çalışdıq və düzgün desək etdik. Ki, 2 il yarım ərzində bu seçimə zəmanət verilməsi üçün bir şey edə bilməməyimiz başqa məsələdir, Paşinyan deyib. Deputatların reaksiyasına əsasən, Paşinyan nə danışdığını özü də bilmir.